Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel murselin. Ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, əshabların üzərinə olsun. Uca Allah Teala bizlər elm öyrənməkdə müvəffəq eyləsin, elmimizi artırsın. Sualları dedim saxlayın. Siğə haramdır, qayıtmayın bu məsələyə bir də. Siğə kəbin deyil. Fatihə surəsi həmd olsun Allaha. Bizə özünün ən xeyirli kitabını nazil edənə, ən xeyirli elçisini, yəni Muhammed sallallahu aleyhi və səlləmi göndərənə və bizi əvvəlkilərə verilməmiş uca surələr və möhtəşəm ayələrlə şərəfləndirənə, bu Allahın bizə və bu Muhammed ümmətinə ən böyük lütfü olan mərhəmətidir Quran-ı Kərim. Yəni həmçinin Quran-ı Kərim içərisində olan nədir? Fatihə surəsi. Hər gün onu, hər gün və onun gecəsində müsəlmanlar Allah'tan olan 5 namaz, vacib namazı qılırlar və həmin namazlarının hər rükətində suranı oxuyurlar. Fatihəsini oxumaq nədir? Vacibdir. Bu Allahın kitabının ən xeyirli surələrindən biridir. Bu Fatihə surəsidir. Allah onu öz kitabında tərifləyib və Peyğəmbərimiz də onun ehtiva etdiyi böyük mənalar səbəbindən Fatihə surəsini önəmli fəzilət haqqında buyurub. Düşünün. Bu mənalar əzəli və əbədi möhkəm bünövrələr qoyur. Suranın önəmi elədir ki, namazda onu tərk edən şəxsin namazında problem var. Hər rükətdə Fatihəni oxumaq nədir? Vacibdir. Həqiqətən bu surə diqqətə layiqdir. Öyrənməyə dəyər və müsəlmanların onun təfsirini öyrənməsini, izahını öyrənməsini, mənalarını anlayıb müzakirə etməsi lazımdır. Çünki o Quranda çox şeyi açıqlamışdır bir surədə. Onun sirlərini əldə etmək üçün ona davam etmək lazımdır. Çünki o möcüzələrin anasıdır. Və onunla insanların xəstəlikləri və dərdləri müalicə olunur. Və Allahın izni ilə şəfadır və kifayətdir. Adları var Fatihə surəsinin gələcək. Ona görə müsəlmana ayıb olar ki, uzun illər boyu bu surəni günlə, yəni gecə gündüz namazlarda oxuyur, həmişə oxuyur, amma buna baxmayaraq onun doğru düzgün qiraətini oxuya bilmir üzdən və həmçinin onun mənalarını bilmir. La ilahe illallah. İllər ötür amma Fatihə surəsinin aləminə daxil olmur. Və onun sirləri və ilə bərəkətlərindən heç nə almır. Nə o surədən öyrənən olur, nə onu anlayan, nə onun şirinliyini dadan və ayələrini düşünüb təfəkkür edən, nə də ruhani, psixoloji, hətta cismani xəstəliklərə bu şəfaya səbəb olan sura düzgün anlamır. La ilahe illallah. Ona görə yəni Fatihə surəsi elə bir ilk açardır ki, eğer qəlbin onun üçün açılarsa, ruhun onun şirinliyini daddıqda bütün xoşbəxtliyi əldə edərsən. Fatihə surəsini açan deməkdir. Quranın açarı, qəlbin açarı. Eğer ondan istifadə etsən, hər tərəfdən sənə feyiz, qapılar açılar, bərəkət çeşmələri və hidayət nurları üzərinə enər. Eyni zamanda həmçinin Bəqərə surəsinin aləminə asanlıqla daxil olmağın ən mühim açarıdır. Fatihə surəsini bil ki, Əl-Bəqərə surəsini də anlayasan. Bu suranı anlamaqda və ondan faydalanmaqda ən böyük köməkçidir. Nəyi? Əl-Bəqərə surəsini bilməkdə. Ona görə Fatihə və Əl-Bəqərə surələri ilə şəfa tapmaq, sehirbazların və falçıların zərərindən Allahın izni ilə müalicə olunmaq və ya onlardan qorunmaq üçün bir qaladır. Onlar həm də Allahdan sonra səni zərər vermək istəyən hər bir düşməndən, sənə pislik arzulayan hər bir həsədkardan qorunmağına səbəbdir. La ilahe illallah. Bu iki surə sənə, evinə və ailənə bir əmin amanlıqdır. Amma kimin üçün? Bunu dərk edən üçün. Ona görə də Həmd olsun Allaha ki, Fatihə surəsini bizə öyrətdi, endirdi. Birincinə həmd ibadəti. Tərif, əlhəmdülillah ilə başladı. Yəni həqiqətən qəlbi tərbiyə edir Allah Taala. Hadisələr qarşısında insanın reaksiyalarını ədəb və təmkinlə cilovlayır. Çünki sən bir işi Allahdan bilib həmd olsun sözünü dininlə, tam səmimiyyətlə söylədiyin anda qəlbindəki acılıq və ağrı sərinlik və rahatlığa çevrilər. Ona görə hər zaman nədir? Bu surəni bilmək lazımdır. Gözəl oxumağı öyrənmək lazımdır. Fatihə surəsinin bir neçə adları var. Bax, adları belə kifayətdir ki, bir surə gör nə qədər önəmlidir ki, nə qədər adları var. Birinci ad nədir? Əl-Həmd, Həmd surəsi. Çünki surədə həmd kəlməsi zikr olunur. Necə ki, bununla başlanır. La ilahe illallah. Məsələn, Nas, Fələq, Tövbə. Niyə? O ada uyğun məsələdən danışılır. Fatihə surəsi də elə Əl-Həmdlə başlanır. İkinci, Əl-Fatihə. Açılış deməkdir. Yəni çünki Quran-Kərim bu surə ilə açılır. Həm oxunuş, həm də yazılı tərtib baxımından hər bir şeyin başlanğıcı Fatihəsi olur, yəni açılışı. Üçüncü adı Ummul Quran. Quranın anasıdır. Bu adı Resulullah sallallahu aleyhi ve sellem Ubad ibn Samit radıyallahu anhu vasitəsilə rivayet edilen hadiste buyurmuştur. Kim Ummul Quran'ı Fatihəni oxumazsa onun namazı yoxdur deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Dördüncü Ummul Kitab, kitabın anası. Bu adı da kim koyup? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Ebu Hureyre radıyallahu anh'dan gelen hadiste Peyğəmbərimiz buyurur. Kim namaz kılar ama Ummul Kitab, kitabın anası Fatihəni oxumazsa onun namazı naqis və tamamlanmamış olur. Sualı görürsünüz, mən danışıram, baxın necə suala cavab verirəm dərsi kəsim. Axı danışıram, dindən söhbət gedir. Suallar dərsdən sonraya dedim, İbrahim qardaş. Səbirli ol. Mən danışıram, sənə cavab verim indi. Görürsün, Fatihədən danışıram da, mən başqa şey danışmıram axı. Beşinci, Əs-Səb'ül Məthani. Nə deməkdir? 7 təkrar olunan ayə. Əl-Fatihənin adı. Quran-Kərim Fatihə ilə başlayır, bəli. Baxın nə deyir? Bu ad Quran-Kərimdə uca Allahın buyurduğu ayədən götürülmüşdür. And olsun ki, biz sənə 7 təkrarlanan ayəni və böyük Quranı verdik, deyir. Hicr surəsi 87-ci ayə. Yəni bu adın mənası Əbu Səid ibn Əl-Muallə radiyallahu anh tərəfindən rivayət olunan hədisdə belə anlaşılır. Peyğəmbərimiz buyurur: Elhamdülillahi Rabbil aləmin. Yəni Fatihə surəsi bu mənə verilən 7 təkrarlanan ayə və uca Qurandır deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yəni onun 7 adlandırılması səbəbi Fatihə surəsinin 7 ayədən ibarət olmasındadır. Əl-Məthani adlandırılması isə bu surəni hər rükətdə istər vacib, istər müstəhəb olsun, təkrar-təkrar oxunması ilə səbəblidir. 6. Əs-Salət. Fatihənin adı var. Əs-Salət. Namaz deməkdir. La ilahe illallah. Surədəki önəmliyə baxın. Bu bir hədisdə gəlmişdir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, uca Allah buyurdu qüdsi hədisdə. Mən salatı, namazı özüm ilə bəndəm arasında iki hissəyə böldüm. Nəyi? Fatihə surəsini. Subhanallah. Yəni bu surənin ibadətdəki mərkəzi mövqeyini göstərir. Çünki hər bir namazda oxunmadan namaz doğru sayılmaz. El-Kur'anul Azim 7-ci adı. Əzəmətli Quran, uca Quran. Bu ad Fatihə surəsinə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tərəfindən verilmişdir. Buyurur, o mənə verilən uca Qurandır. Bu ad surənin Quranın bütün mənalarını və əsas prinsiplərini özündə cəmlənməsinə görə verilmiş. Çünki Fatihə sanki Quranın mənəvi xülasəsidir. Yəni Quran-Kərimdə olan bütün hər bir şey bu surədə qısa olaraq cəm olunub. Görün nə qədər önəmlidir bu şəfa tapmaq üçün. 8. Əl-Kəfiyə. Yetərli olan surə, kifayət olan surə. Bu ad ona görə verilmişdir ki, Fatihə surəsi digər surələri əvəz edə bilir. Lakin digər surələr onu əvəz edə bilməz. La ilahe illallah. Əgər bir müsəlman Quranın hamısını Bəqərə surəsindən Ən-Nas surəsinə qədər, İxlas surəsinə qədər hamısını namazda oxusa, Fatihəni oxumasa doğru deyil. La ilahe illallah. Amma əgər yalnız Fatihə surəsini oxusa, namazı düzgündür. Vacib olan nədir? Fatihə surəsi. Yəni bu da surənin nə qədər yetərliyini və ibadətlərin namazın mərkəzində yerini tutur. 9. Əş-Şəfiyə, şəfa verən surə adı. Yəni şəfaya səbəbdir. Bu ad həm qəlblərə, həm də bədənlərə şəfa verməsinə görə verilmişdir. Fatihə surəsində insan özünü müalicə eləyə bilər. Xəstəliklərdən. Bəli, bəli. Gələcək Fatihə surəsi ilə şəfa tapmağın üslubları, yolları. Bu əzəmətli bir surə. Bunu çox gözəl dərk eləməli, çox gözəl öyrənməliyik. Bax, nədir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm? Fatihətul Kitab, Fatihə surəsi hər bir xəstəliyə şəfadır. Əd-Dərimi rivayət eləyir. Fatihə surəsi Quranın xülasəsi, namazın əsası, müminin qalxanı və ruhun dərmanıdır. Bəzən də İbn Teymiyyə sübh namazını qılardı, ta günəş çıxana qədər, dua vaxtına qədər Fatihə surəsini oxuyardı. La ilahe illallah. Fatihə surəsinin fəziləti nədir o zaman? Düşünün. Yəni, ey göz aydınlığı olan mömin, yəni rahat olmaq istəyirsən. Fatihə surəsinin fəziləti çoxdur. Və onun haqqında Peyğəmbərin sünnəsində böyük dəlillər gəlmişdir. Onun üstünlüklərindən və xüsusiyyətlərindən bəziləri. 1. Fatihə bir nurdur. Bu nur Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən əvvəl heç bir peyğəmbərə verilməmişdir. İbn Abbas rivayət edir ki, Cəbrail əleyhissalam peyğəmbərin yanında oturmuşdu. Birdən yuxarıdan bir səs eşitdi. Başını qaldırıb dedi, bugün səmadan bir qapı açıldı. Bu qapı bundan əvvəl heç vaxt açılmamışdı. Sonra həmin qapıdan bir mələk endi və dedi, bu yer üzünə enən bir mələkdir. İndiyə qədər heç vaxt enməmişdi. Mələk salam ver dedi, səni iki nurla müjdə verirəm. Fəzilətini deyir. İki nurla müjdə verirəm. Bunlar səndən əvvəl heç bir peyğəmbərə verilməmişdir. Fatihətül Kitab, Fatihə surəsi və Bəqərə surəsinin son ayəsi. Əmənər Rasulu bimə unzilə ileyh, ondan başlayır. Onlardan bir hərf belə oxusan, mütləq istədiyi sənə veriləcəkdir. Yəni, qorunmaq üçün cindən, şeytandan yatmamışdan və oxu Fatihə surəsini, həmçinin oxu Əl-Bəqərə surəsinin son iki ayəsini. Baxın, bu hədis Əl-Bəqərə surəsindən gələcək. İndi bizim əsas mövzu nədir? Fatihə surəsi. Bu hədis Fatihə surəsinin ilahi nur, ilham və bərəkət mənbəyi olduğunu göstərir. O, müminin qəlbinin işığıdır, işıqlandırır, duasını qəbul etdirir və Allah arasında birbaşa ünsiyyət qapısı açır. Fatihə surəsi Allahla sənin aranda bir ünsiyyətdir. Gələcək o mövzuya, o hədisə gələcək. Ona görə hər namazlarda oxunur o heç. Yəni yatmamışdan əvvəl oxu, yol gedirsən oxu, boş vaxtında oxu. Amma mənasını dərk edərək və xüsusən ruqya, göz dəymədən, baxın, cadudan qorunmaq üçün çox önəmlidir. Amma kimlər üçün faydalıdır? Mənasını dərk edərək oxuyur. İkinci nədir? Fatihə surəsini oxumaqla qul ilə Rəbbi arasında namazda birbaşa münacat var. Söhbət, dua halı baş verir. Bunu kim rivayət edir? Əbu Hureyra radiyallahu anhu. Peyğəmbərimiz buyurdu. Kim namazı qılıb onun içində Ummul Qur'an, Fatihə surəsini oxumazsa, onun namazı naqisdir, naqisdir, naqisdir. Yəni tamam deyildir dedi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni Fatihə surəsini oxumadan qılınan namaz tam sayılmır. Çünki bu surə qul ilə Allah arasında birbaşa diyaloqu, münacat ilə yalvarışı təşkil edir. Suallar sonra, dərsdən sonraya. Amma bəzən olur, Fatihə surəsini 40 min dəfə oxu, 41 dəfə oxu. Belə bir qayda gəlməyib. Çox az. Onu insanlar özlərindən qoşublar. Baxın, nə deyir? Biz imamın arxasında oluruq. Əbu Hureyra radiyallahu anh. Yəni imam Fatihəni oxuyur, biz isə susuruq. O dedi, sən də onu öz içində səssiz oxu. Yəni imamın oxuması cəmaat namazda sənin üçün keçərlidir. Vacib, səsli namazlarda. Amma səssiz namazlarda mütləq oxu. Nə deyir? Çünki mən Rəsulullahın belə dediyini eşitdim. Allah Teala buyurdu. Mən namazı, yəni Fatihə surəsini özüm elə bəndəm arasında iki hissəyə böldüm. Və bəndəmə istədiyi veriləcək. Baxın. Bu bir duadır, bu diyalogdur Allahla. Münacatdır, yalvarışdır. Bəndə Elhamdülillahi Rabbil aləmin. Həmd olsun aləmlərin Rəbbinə. Rəbb olan Allaha deyəndə Allah buyurar. Bəndəm mənə həmd etdi. Bəndə Ər-Rəhmanir-Rəhim dedikdə Allah buyurar. Bəndəm məni təriflədi. Bəndə deyəndə ki Maliki yevmiddin, qiyamət gününün sahibi. Allah Teala buyurar. Bəndəm məni ucaltdı. Başqa rivayət gəlir, bəndəm işi mənə həvalə etdi. Və sonra desək İyyəkə nə'budu və iyyəkə nəstəin. Biz ancaq Allaha ibadət edirik. Allahdan istəyir, Allah buyurar. Bu mənimlə qulum arasında bölünmüşdür və bəndəmə istədiyi veriləcək. Və sonra desə ki, İhdina sıratal mustaqim, sıratal ləzine en'amte aleyhim, gayril məğzubi aleyhim vələddallin. Biz doğru yola yönəl. O yol ki, sən onlara nemət verdin. Qəzəbə uğramayanları və azmayanları yolu dedikdə Allah buyurar, bu bəndəm üçündür və bəndəmə istədiyi veriləcək. Baxın, Fatihə surəsinin sonu nədir? Duadır. La ilahe illallah. Yəni bu surə, bu hədis Fatihə surəsinin namazı nə qədər dərin mənəvi məna daşıdığını göstərir. Hər bir ayə. Qul ilə Rəbb arasında canlı bir qarşılıqlı cavablaşmadır, diyalogdur. Üçüncü, Fatihə surəsini oxumayanın namazı yoxdur. La ilahe illallah. Ubəd ibn Samit rəvayət edir ki, Peyğəmbərimiz buyurdu. Fatihətül Kitab, yəni Fatihə surəsini oxumayanın namazı yoxdur. Başqa rəvayət gəlir, kamil deyil, nakisdir. Yəni bu hədis göstərir, Fatihə surəsi namazın rükunlarından, əsas hissələrindən biridir. Onu oxumadan namaz etibarlı sayılmaz. Bu da surənin əhəmiyyətini və onun namazdakı yerinin vacibliyini göstərir. Dördüncü fəziləti. Fatihə surəsi Allahın izni ilə şəfa verən bir ruqyədir. Ruqya yəni şəfa duasıdır. Gözdəyməyə qarşı, baxın. Hətta bədən xəstəliklərinə qarşı. Dəlil nədir? Əbu Said Əl-Xudri rivayət edir. Bir dəstə sahabə, Peyğəmbərimizin sahabələrindən biri səfərə çıxdılar. Peyğəmbərimiz göndərir filan qəbiləyə gedin. Səfərləri zamanı Ərəb tayfalarının deyəcəm, vələ zalim deyil, dalin deyil. Biraz səbirli olun da. Fatihəni önəmli oxuyun. İnsan oxuduqca daha çox oxumaq istəyir. Siz elə sualla yayındırırsınız özünüzü. Baxın. Səfərləri zaman Ərəb tayfalarının birinin yanından keçdilər. Onlara dedi bizi qonaq qəbul edin, lakin onları qonaq qəbul etmədilər. Elə həmin vaxt həmin tayfanın başçısını bir ilan sancdı. Rivayətdə əqrəb. Onun üçün hər cür vasitələrə sınaqdan keçirdi, lakin heç bir fayda vermədi. Onlardan bəziləri dedilər, gəlin bu gəlmiş, bu yol keçən müsafirlər ki, biz onları qonaq qəbul etmədik, onlardan bir şey soruşun. Bəlkə ruqya bilirlər. Bilirdilər ki, onlar Mədinədən gəlirlər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm şəhərindən gəlirlər. Ola bilsin onlarda bir şey var. Onlar gəldilər. Ey dedi müsafirlər. Bizim başçımızı bir ilan sancıb və əqrəb. Ona hər cür vasitə ilə şəfa tapmağa çalışdıq, amma heç bir xeyri vermədi. Sizdən kimisə bu barədə bir çarəsi varmı? Nəyisə bilirmi? Sahabələrdən birisi dedi, bəli, Allah and olsun ki, mən onu oxuyub sağalda bilərəm. Amma Allah and içirəm ki, biz sizdən qonaqlıq istədik, siz isə bizi qonaq qəbul etmədiniz. Buna görə də sizə bir mükafat, əvəz, haqq təyin etməyincə mən onu oxumayacağam. Yəni, əvəzi nədir verəcəksə ona görə oxuyuram. Yoxsa oxumayacağam. Niyə görə? Çünki qonaq qəbul etmədiniz, ac idi, yoldan keçirdi, susuz idi. Belə ki, onlar bir sürü qoyun, dedilər ki, o sağalsa bir sürü qoyun verəcək. Yəni, ona yaxın qoyun verəcək sizə. Razılaşdılar. Sonra sahabə getdi, həmən insan üzərinə Elhamdülillahi Rabbil Alemin, yəni Fatihə surəsi oxudu, üfürdü. Nəticədə sanki adam ipdən azad olmuş kimi birdən-birə qalxdı, tamamilə sağaldı. Sanki heç xəstəlik olmamışdı. Bunu oxuyandan da önəmlidir yəni. Adam var oxuyur, təsir etmir. Çünki oxuyan insan da önəmlidir ki, mənasını bilir, dərk edir. Sidq ürəklə oxuyur. Sonra onlara bunun əvəzinə qoyun verdilər. Sahabələr dedilər, gəlin bu qəniməti aramızda bölək. Qənimətdir. Amma oxuyan dedi, xeyr, bunu etməyin. Gəlin Peyğəmbərin yanına gedək, baş verənlər ona danışaq və onun bizə əmr etdiyini gözləyək. Belə ki, onlar səfərdən qayıdan gəldilər Mədinəyə Peyğəmbərimizin yanına. Peyğəmbərimiz buyurdu. Dedi, belə elədi. Dedi, sən hardan bilin ki, Fatihə ruqyadır, şəfa duasıdır. Siz düz etmisiniz. Qoyunları bölün, mənim üçün də bir pay ayırın. Subhanallah. La ilahe illallah. Baxın. Yəni, Allahın izni ilə şəfa verən bir duadır. Fatihə surəsi ruqyadır. Peyğəmbərimiz dedi ki, "Və mə yudrikə ennəhə ruqya." Sən hardan bilirsin ki, bu ruqyadır? Sözləri bu suranın ruhani təsirini Allahın kəlamı ilə şəfa tapmağın doğru və icazətli olduğunu göstərir. La ilahe illallah. Həmçinin bu hadis sübut etdi ki, ruqya şəfa məqsədlə Quran oxumaq İslamda caizdir. Şirk və bidət olmadan. Allahdan şəfa diləməklə. Yəni şirk sözlər olmasın. Allahdan başqa ölüdən, qəbirdən, daşdan, ağacdan və ya salih insandan istəmə. Fatihə surəsinin gördüyünüz fəzilətini. La ilahe illallah. Fatihə surəsi Məkkə yoxsa Mədinə dövründə nazil olmuşdur? Fatihə surəsi Məkkə surəsidir. Yəni hicrətdən əvvəl nazil olmuşdur. Bu alimlərin çoxunun, cümhur alimlərin rəyidir. Bunu İbn Kəsir, İbn Cərir Ət-Tabari təfsirlərində qeyd edirlər. Buna ən böyük dəlil nədir? And olsun ki, sənə 7 təkrarlanan ayə və böyük Quranı verdiyi Allah buyurur. Hicr surəsi 87-ci ayə. Bu ayə Məkkə nazil olmuşdur. Bu barədə alimlər ittifaq etmişlər. Ona görə o 7 təkrarlanan ayə və böyük Quranı mənə verilən Fatihə surəsidir. Ayədə keçən 7 təkrarlanan ifadəsi ilə Fatihə surəsi nəzərdə tutulduğu üçün bu surə Məkkə dövründə nazil olmuşdur. Bundan əvvəl namaz Fatihə surəsinin namazsız Fatihə surəsi Fatihəsiz namaz düzgün olmur. Halbuki namaz ibadəti Məkkədə hicrətdən əvvəl fərz edilib, vacib edilmişdir. Bu da göstərir ki, Fatihə surəsi Məkkədə nazil olmuşdur. Yəni Məkkə surəsidir. Sonraki mövzumuz Fatihə surəsinin məqsədləri. Bax ona görə tam Fatihə surəsini anlayanda, oxuyanda o fayda verir. Xəstə, göz dəyməyə qarşı, caduya qarşı. Fatihə surəsi ən mühüm məqsədlərindən, məqsəd və məzmun istiqamətlərindən bəziləri bunlardır. Uca məbud, Allahı tanımaq. Məbud nədir? İbadət edilən. Yəni həmd olsun aləmlərin Rəbbinə, elhamdülillahi Rabbil aləmin, həmd olsun aləmlərin Rəbbinə ayəsi ilə başlayır və Allahın adlarını, sifətlərini, rububiyyətini, mərhəmətini və hökmranlığı bəyan edir. Bu, bəndəyə Rəbbini tanımağı öyrədir. La ilahe illallah. İkinci, ibadət yolunu bəyan edir. Yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Ayəsi ilə qulluq və ibadətin mahiyyətini, həm də ixlas və təvəkkülün əsaslarını göstərir. La ilahe illallah. Fatihə surəsi oxuyan insan necə gəlib qəbirdən, daşdan ya övliya kömək ol, ya imam kömək ol deyir. Anlamıram mən. İyyəkə nə'budu və iyyəkə nəstəin. Ancaq səndən istəyirik. Allahın gücündə, qüdrətində olanı başqa, Allahdan başqa heç kimsə istəmək olmaz. Yəni, Allahdan başqa ölüdən, qəbirdən, daşdan istəyən elə birinci Fatihə surəsinə zidd gəlir. Namazda oxuyur. İyyəkə nə'budu və iyyəkə nəstəin. Gedir ya övliya kömək ol, ya imam kömək ol. La ilahe. 3. İnsanların bu yolla olan halları, yəni nəyi, məqsəd nədir? Bizi doğru yola yönəlt. O yol ki, sən nemət verdiyin yoldur. Qəzəbə uğrayanların və azanların deyil ayəsi ilə insanların hidayət yolundakı vəziyyətlərini izah edir. Kimləri doğru yolda, kimləri azmış, kimləri isə qəzəbə uğramışdır. Ona görə İbn Qeyyim Mədəric Səliki kitabında buyurur ki, Fatihə surəsi bütün yolların, yəni ruhani yürüyüş xəritəsidir. O Rəbbi tanımaqla başlayır, ibadətin yolunu izah edir və bu yolda insanların hallarını açıqlamaqla tamamlanır. La ilahe illallah. Yəni Fatihə surəsi bütün Quranın və dinin xülasəsidir. Rəbbini tanımaq, Ona ibadət etmək, doğru yolda qalmaq üçün bütün dinin əsas prinsiplərini özündə cəmləyir. Görün, nə qədər önəmli bir surədir bu Fatihə surəsi. Fatihə surəsinin əsas mövzuları. Fatihə surəsində bir neçə əsas mövzu təqdim olunmuşdur. Allah Taala'nın sifətləri. Surə Rəbbin sifətlərini, rəhmət, rububiyyə, Rəbb, mülkiyyə, mülk sahibi, izzətini bəyan edir. İkinci, axirət günü, Məlik yevmiddin, qiyamət gününün sahibi ifadəsi ilə axirətə imanı təsdiqləyir. 3. Allahın ibadət və dua ilə razı salınması. İyyəkə nə'budu və iyyəkə nəstəin ayəsi ilə Allahın ibadətə, təvəkkülə, dua və yardım istəməyə layiq tək haqq məbud olduğunu bildirir. Subhanallah. Suallar dərsdən sonra. 4. Doğru yolun tanıdılması. Ehdinə sıratal müstəqim ayəsi hidayət yolunun mahiyyətini və məqsədini göstərir. Bu hidayət əhli olanların yoludur. 5. Gayril məğzubi aleyhim vələddallin. Azğınlardan uzaq qalmaq. Gayril məğzubi aleyhim vələddallin ayəsi isə qəzəbə uğramışların və azmışların yolundan çəkinməyi öyrədir. Fatihə surəsinin Quranın başlanğıcında gəlməsinin hikməti ilə məhz budur. Allah Teala Quranı bu möhtəşəm surə ilə başlamışdır. Çünki Fatihə Quranın bütün məqsədlərini özündə cəmləyən bir surədir. Quranda olan bütün məzmunlar, əqidə, ibadət, din, dua, hidayət Fatihədə ümumi şəkildə toplanmış, Quranın qalan hissəsi isə bu ümumi mənaları izah və təfsir etmişdir. Düşünün Fatihə surəsinin əzəməti nədir? Bunu biləndən sonra insan necə bunu gözə qarşı, göz değməyə qarşı, cadu, şübhələnirəm məndə cadu var. Oxu Fatihə surəsini. Getmə o murdar falçının yanına. Əlini qoy, dinə, Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alamin. Əlini qoy ağrıyan yerinə, bədəninə, başına. Er-Rahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu və iyyâke nesta'in. Oxu. Ona görə də nədir? Bəlağətdə Bəraətül İstihlal adlanan nümunədir. Yəni bu kitabın və ya xutbənin gözəl mənalı başlanğıcı Fatihə surəsi Quran üçün sanki bir müqəddimə, başlanğıcdır. Yəni Allah bu surənin hər bir hərfində Quranın daşıdığı bütün ilahi hikməti, ədəbi möcüzəni və gözəl ifadə yığcamlığını yerləşdirmişdir. Fatihə möcüzəvi həm də məzmun baxımından Quranın xülasəsi sayılır. Fatihə surəsi mənə öyrətdi ki, bax nə gözəl söz. Fatihə surəsi mənə öyrətdi ki, kim Rəbbini həqiqi şəkildə tanıyarsa, Elhamdülillahi Rabbil aləmin, onun qəlbi rahatlıq tapar, ruhu rahatlıq tapar. Çünki o bilir ki, özünü kərim və rəhim olan bir Rəbbin huzurunda görür. Onun elminin və hikmətinin huzurunda nə qorxu var, nə də nigarançılıq. Elhamdülillah Rabbil aləmin. Çünki onun rəhmətinin meydanında narahatlıq olmaz. Onun kərəmin və ruhusunun genişliyində məhrumluq yoxdur. Onun məhəbbəti səni əhatə edir, hikməti səni qoruyur, şəfqəti səni hər an bürüyür. Belə bir Rəbbə həmd olsun, göyləri və yeri hər şeyi dolduracaq qədər həmd olsun. Baxın, Fatihə surəsinin insana öyrətdiyi ən dərin həqiqəti ifadədir. Rəbbini tanıdıqca qəlb sakitləşər. Çünki onun huzurunda xof yeri, qorxu yeri qalmaz. Qorxunu ümidlə əvəz edər. Qəm yerini rahatlığa buraxar. La ilahe illallah. Baxın nə qədər önəmli bir surədir, amma bu qədər biz bunun mənalarını bəlkə də nədir? Bilmirik. İndi isə ümumi təfsirə giriş. Fatihə mövzusu bəlkə bir 10-15 dərsimiz olacaq inşallah. Fatihə barəsində, bir surə barəsində. Görün, Allah bizə nə nemət verib, amma istifadə etmirik. La ilahe illallah. Fatihə surəsinin dünyasına daxil olmamışdan, onunla şəfa tapmamışdan, ondan zövq alıb onu həyatında əməli bir proqrama halına gətirməmişdən əvvəl Onun mənasını və təfsirini düzgün başa düşməlisən. Saxla indi sualları, yazıları. Bilməlisən ki, bu mübarək surə ümumi şəkildə dinin əsas məqsədlərini özünə birləşdirir. Birinci nə? Tövhid. Allahın birliyinə iman, ibadət, ilahi hökmlər, mükafat, cəza, vəd və xəbərdarlıq. Hamısı bu surədə toplanır. Bu böyük xüsusiyyətə görə Ummul Quran, Quranın anası adlandırılmışdır. Uca kitabın başlanğıcında yerləşdirilmiş və insanlara hər bir namazda onu oxumaq əmr olunmuşdur. Bu surə insanların dillərində daim təkrar olunur ki, onlar bu vasitə ilə Rəbbinə möhtac, Rəbbinə münacat etsinlər, yalvarsınlar, ona həmd etsinlər, onundan dua və yardım diləməyi öyrənsinlər. Ona görə nə deyir bəzi alimlər? Quranın ilk nazil olan surəsi deyirlər Fatihədir, amma bu rəy düzgün deyil. Ən düzgün rəy nədir? İqra Fələq surəsi, Ələq surəsi. İqra bismi rabbikəl-ləzi ələq. Ələq surəsidir. Yəni baxın, indi isə deyir səni gizli və gözəl bir səyahətə dəvət edirəm. Fatihə surəsinin ayələrinin mənaları üzərində dərin düşüncə səyahətinə. Qəlbini və duyğularını deyir mənə ver. Əllərini səmimi şəkildə qaldır və Allahdan istə ki, sənə bu surənin anlamaqda, dərk etməkdə və onunla yaşamaqda Allah sənə kömək etsin. Çünki əgər sən Fatihəni anlayar və onunla əməl edərsənsə, bu dünya və axirətdəki bütün xeyirləri qazanarsan. Bismillahirrahmanirrahim. Uca Allahın adı ilə. Baxın. İndi isə bu mübarək səyahətə bərəkət və ixlasla başlayaq. Bismillahirrahmanirrahim. Fatihə surəsi bu adla adlandırılmışdır. Çünki Quranı bu surə ilə açır. Səb'ül Məsani 7 təkrarlanan ayə adlanır. Çünki hər rükətdə oxunur və namazın hər hissəsində təkrarlanır. Bu surənin başqa adları da vardı. Məsələn, Ummul Kitab danışdıq. Əl-Kəfiyə yetərli, Əş-Şəfiyə şəfa verən. Bismillahirrahmanirrahim. Yəni Allahın adı ilə başlayıram. Rəhmandır, Rəhimdir. Bu nə deməkdir? Hər işi Allahın adı ilə başlamağın bir ifadəsidir. Hər işdə deyənə Bismillah. Burada isim, ad kəlməsi tək şəkildə gəlmiş və Allaha izafə olunmuş. Bax, Bismillah. Allahın adı ilə. Tək formada gəlir isim, ad və Allaha izafə olunur. Allahın adı deyildikdə, yəni Allahın bütün adları və sifətləri ilə başlayıram deməkdir. Bunu bilirdiniz, la ilahe illallah. Sən bir işə başlamaqdan deyəndə ki, Bismillah, yemək yeməkdən deyəndə Bismillah. Yəni sən deyirsən Allahım, sənin bütün adların və sifətlərinlə başlayıram. Ona görə bir iş ki Bismillah ilə başlanmazsa, ondan bərəkət kəsilər. Hər bir işində Bismillah ilə başla. Ona görə Allahın adının mənası Allah, ibadət edilən, sevilən və tək ibadətə layiq olan varlıqdır. Bu ad yalnız ona məxsusdur və heç bir başqası varlığa bu verilə bilməz. O ilahilik sifəti, yəni kamal, qüdrət, elm, mərhəmət və izzət sifətlərlə mükəmməl şəkildə sifətlənmişdir. Buna görə də yalnız ona ibadət etmək, yalnız ondan istəməliyik. Yəni birinci bu. Bunu oxuyan insan necədir? Ya övliya kömək ol, ya imam kömək ol. Anlaya bilmirəm. Yəni Fatihə surə Bismillahirrahmanirrahim ilə başlayır ki, bu ad hər işdə Allahı xatırlamağın və ona sığınmağın simvoludur. Hər kim işinə onun adı ilə başlayarsa, işinə bərəkət və uğur nazil olar. Çünki rəhmətli və rəhimli olan Allahın adı bərəkətin və mərhəmətin açarıdır. Er-Rahmanir-Rahim. Rəhmandır, Rəhimdir. Hər iki ad Allah Taala'nın sonsuz və geniş mərhəmətini bildirən iki gözəl addır. Bu adlar göstərir ki, Allahın rəhməti hər şeyə əhatə etmiş, hər bir canlıya şamil olmuşdur. Lakin bu mərhəmət xüsusi olaraq müttəqilərə, yəni peyğəmbərlərə, elçilərinə, ona tabe olan möminlərə tam əbədi şəkildə nəsib olunur. Həm dünyada, həm axirətdə. Digərləri üçün tam deyil, imansızlar üçün. Amma yenə də bu adla Allah insanlara rəhm edir. Beləcə möminlər Allahın tam və əhatəli rəhmətinə, düşmənləri və inkar edənlər isə bu rəhmətdən müəyyən pay sahib olurlar. Məsələn, həyat, ruzi, digər dünyavi nemətlər. Amma axirət nemətini itirirlər. Ona görə bu Allahın adlarına, sifətlərinə və bu sifətlərin mahiyyətlərinə iman gətiririk. Allahın adları və sifətləri var, amma Allahın adları, sifətləri ona məxsusdur. Allahın adları, sifətləri məxluqun yaratdığının adına, sifətinə oxşamaz. Yəni Ər-Rəhman Rahim eyni zamanda onun həqiqi bir rəhmət sifətinə malik olduğunu da qəbul edirik. La ilahe illallah. Bütün nemətlər, həyat, ruzi, hidayət, bağışlanma, səbir hamısı Allahın rəhmətinin təsirləridir. La ilahe illallah. Burada yazmayın da mən danışanda. Xahiş edirəm, niyə yazırsınız burada? Mən burada danışıram, bu mənim zalımdan danışır, nədən danışır? Bir Allahdan utanın da. La ilahe illallah. Yəni bir insanda biraz nə deyim, deyirəm yazmayın dərs əsnasında. Deyirsən elə bil ki, divardan deyil qayıdır. Hamısını şamil deyil, o bəzi dinləyicilərə. Burada söhbət gedir. Fatihə surəsini desəm bəlkə heç oxuya bilmirsən üzündən. Bir mənasını dərk et də. Elə sual yazır mənə. Zalım belə getdi, filan belə getdi. Bir dinlə də, bir dinlə faydalan. Fatihə surəsini oxuyarkən gözəl oxu, oxuyarkən mənalarını dərk et ki, şəfa tapasan. Ona görə də Allahın adları sifətlərinə ettiba edir. Yəni Ər-Rəhman Rahim Allahın bizə Allahın sonsuz mərhəmətini, qayğısını və yaratdığına olan sevgi dolu rəftarını öyrədir. Hər bir nemət, hər bir həyat, hər bir rahatlıq onun mərhəmətinin bir nişanəsidir. Elhamdülillahi Rabbil aləmin. Həmd olsun aləm Rəbb olan Allaha. Elhamdülillah. Həmd və şükrün mahiyyəti. Elhamdül ifadəsi Allahı onun kamil sifətləri və gözəl əməlləri ilə tərifləmək və ona şükr etməkdir. Bu tərif həm onun lütfü, həm də ədaləti ilə bağlıdır. Yəni Allahın bütün işləri ya lütf və mərhəmət, ya da ədalət və hikmət üzərində qurulmuşdur. Ona görə də həqiqi və tam həm bütün hallarda və bütün yönlərdən yalnız Allaha məxsusdur. Rabbil aləmin. Aləmlərin Rəbbi. Rəbb nə deməkdir? Rəbb. Yaradan, tərbiyə edən, qoruyan, idarə edən və nemət verən deməkdir. Aləmlərindir. Aləmlər isə Allahdan başqa bütün məxluqat deməkdir. İnsanlar, cinlər, mələklər, heyvanlar, bitkilər, bütün varlıqlar. Deməli, Rabbul Aləmin deyəndə bütün yaradılmışların tərbiyəçisi, idarəçisi, ruzi verəni olan Allah nəzərdə tutulur. Allahın tərbiyəsi iki növü var rububiyyətinin. Allahın yaratdıqlarına olan tərbiyəsi, rububiyyəti iki cürdür. Ümumi və xüsusi. Ümumi rububiyyət, yəni bu Allahın bütün məxluqatı yaratması, onlara ruzi verməsi, onları həyatlarına davam etməsi üçün lazım olan vasitələrlə təmin etməsi və dünyavi mənada hidayət, yol göstərmə deməkdir. Yəni onlara yaşamaq, düşünmək, müdafiə olmaq, faydalı olanı seçmək bacarığı vermişdir. Bu rububiyyət bütün məxluqatı əhatə edir. Xüsusi rububiyyət tərbiyəsi, bu isə Allahın öz dostları, yəni mömin bəndlərinə xüsusi şəkildə tərbiyə etməsidir. Allah onları imana yönəldər, hidayət verir, imanlarını qoruyar, mükəmməlləşdirər və onları bu imandan uzaqlaşdıran maneələrdən, şübhələrdən, çətinliklərdən neyniyər? Qoruyar. Görün, bir surədə nə qədər mənalar var. Bu tərbiyənin mahiyyəti hər bir xeyrə yönəlməkdə və hər bir şərdən qorunmaqda olan ilahi müvəffəqiyyətdir. Ona görə baxın, Elhamdülillahi Rabbil aləmin. Peyğəmbərlərin dualarının çoxu nə ilə başlayır? Rəbbim, Rəbbim, Rəbbim. Subhanallah. Nəyə görə? Baxın, nə deyir alimlərdən birisi. Bəlkə də bu mənanın hikməti ondadır ki, peyğəmbərlərin dualarının çoxunda Rəbbim kəlməsi işlədilmişdir. Çünki onların bütün istəkləri və ehtiyacları Allahın xüsusi rububiyyətini, yəni onun yönləndirici, qoruyucu və tərbiyə edici qayğısının daxilindədir. Ona görə peyğəmbərlər duasına Rəbbim, Rəbbim deyərdilər. Rabbənə, ey Rəbbimiz deyərək dua etdikdə yalnız yaradanı deyil, həm də tərbiyə edəni, qoruyan, hidayət verən və qayğı göstərən Allaha çağırırsan. La ilahe illallah. Rabbil aləmin. Yəni bu ayə Elhamdülillah Rabbil aləmin. Yəni Yaratmaqda və idarə etməkdə təkdir. Bütün nemətlərin mənbəyidir. Heç nəyə ehtiyacı yoxdur. Amma bütün məxluqat hər yön ilə ona möhtacdır. Bu onun kamilliyini və bütün varlıqların ona tam ehtiyac içində olduğunu göstərir. La ilahe illallah. Yəni Allah Taala'nın Rabbil Aləmin onun həm bütün məxluqatı yaratmaq və ruzi vermək, həm də seçilmiş bəndələrini iman və hidayətə tərbiyə etməklə məşğul olan kamil bir Rəbb olduğunu göstərir. Ona görə bunu bilən insan necə gedib Allahdan başqasına istəyər? Ər-Rahman-Rahim, sonra nə gəlir? Maliki yevmiddin. Yəni Rəhman Rəhim olan qiyamət günün hakimi, sahibi olan Allah. Yəni bu ayə göstərir ki, qiyamət günü elə bir gündür ki, orada Allah Taala'nın mülkü, ədaləti və hikməti tam şəkildə təcəlli edəcək. Bütün qiyamətin sahibi kim? Uca Allah Taala. Qiyamət günü Allahın hakimiyyətinin kamil təcəllisi. O gün bütün məxluqatın mülkiyyəti və hakimiyyəti sona çatacaq. Heç kim heç nəyə heç nə ixtiyarı qalmayacaq. Allah Taala'nın mülkü və hökmranlığı tam mənada aşkar olacaq. O gün zəngin, qulluqçu, fağır, kasıb, milyarder, hər bir insan fərq olmayacaq. Hamı bərabər şəkildə Allahın əzəməti qarşısında boyun əyəcək. Onun izzəti qarşısında təvazu göstərəcək. Onun hökmünü gözləyəcək. Qiyamət günündə insanların halları o gün hamı onun mükafatını ümid edəcək. Amma eyni zamanda onun cəzasından qorxacaq. Buna görə də nə deyir? Yevmuddin, yəni cəza və mükafat günü qeyd edilmişdir. Halbuki o bütün günlərin də malikidir. Lakin qiyamət günü bu həqiqət tam və açıq şəkildə zuhur edəcək. Çünki o gün bütün mülkiyyə, hökm, ixtiyar yalnız Allah məxsus olacaq. Yəni bu ayənin insanın qəlbinə həm ümid, həm də qorxu gətirir. O Rəhman, Rəhim olan Rəbbinin mərhəmətinə sığınır, eyni zamanda məlik olan qiyamət günü sahibinin hesaba çəkməsindən də qorxur. Beləcə bu ayələr insana mərhəmət və ədalət arasında taraz bir iman duyğusu bəxş edir. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Yalnız sənə ibadət edirik. Yalnız səndən yardım diləyirik. Bu ayə tövhidin, Allaha tam yönələn ibadətin və təvəkkülün yalnız ona arxalanmağın ən gözəl ifadəsidir. Cümlənin quruluşundakı vurğuya bax. Ayədə iyyəkə, yalnız sənə sözünün əvvəldə gəlməsi mənanı məhdudlaşdırır və xüsusi vurğu yaradır. Yəni bu ifadə biz sənə ibadət edirik, başqa heç kimə ibadət etmirik. Biz səndən yardım diləyirik, başqa heç kimdən yardım diləmirik. Yəni, Fatihə surəsini bilən insan necə deyə bilər? Ya imam kömək ol, ya övliya kömək ol. La ilahe illallah. Yəni bu xalis təvhid və ixlasın təzahürüdür. İbadət, isti'anə, yardım. Niyə görə altı dedik ki, sənə ibadət edirik, yardım diləyirik. Bunların arasında bir bənzərlik, yaxınlıq nədir? Ayədə ibadət sözü yardım istəməkdən əvvəl gəlmişdir. Burada iki hikmətə işarə var. Ümumi mənanın əvvəl gətirilməsi. İbadət həm qəlbi, həm də bədənlə edilən bütün itaət formalarını əhatə edən ümumi anlayışdır. Yardım istəmək isə ibadətin bir hissəsidir. Buna görə də ümumi olan əvvəl, xüsusi olan sonra gəlmişdir. Rəbbin haqqının bəndənin haqqından üstün tutulması. İbadət Allahın haqqıdır. Yardım istəmək isə bəndənin ehtiyacıdır. Buna görə də əvvəlcə Rəbbinin haqqı, sonra bəndənin ehtiyacı zikr olunmuşdur. İbadət nə deməkdir? İbadət Allahın sevdiyi və razı qaldığı bütün söz və əməllərin ümumi adıdır. Dua ibadətdir. Allahın sevdiyi əməl. Demək Allahdan başqa ölüdən, daşdan, ağacdan istəyə bilməzsən. Bütün əməllər görünən namaz, zəkat, oruc, sədəqə və görünməyən niyyət, sevgi, qəlbdə olan ixlas, qorxu, ümid ibadətlər. Yəni ibadət həm qəlbi əməlləri, həm də zahiri ibadətlər əhatə edir. İsti'anə İyyəkə na'budu və iyyəkə nəstə'in. Yardım istəmək anlayışı. Yəni isti'anə Allahdan yardım diləmək, ona təvəkkül etmək, xeyir gətirməkdə və zərəri uzaqlaşdırmaqda yalnız ona güvənməkdir. Yəni bu həm imanın təməli, həm də ibadətin ruhudur. Çünki insan ibadət edə bilmək üçün də Allahın köməyinə möhtacdır. Nəticə İyyəkə na'budu və iyyəkə nəstə'in ayəsi Quranın və dinin ruhunu ifadə edən ən möhtəşəm təvhid bəyanıdır. Bu ayə insan öyrədir ki, ibadət yalnız Allaha yönəl, hər ehtiyacına yalnız Allahdan yardım dilə və həyatının hər anında onun qüdrətinə təslim ol. Allah ibadət və ondan yardım diləməyin həqiqi mənası, yəni Allah ibadət etmək, ondan yardım diləmək insan üçün əbədi səadətin açarı və bütün pisliklərdən nicatın yeganə yoludur. Gözləmədənmi qorxursan? Allah ibadət elə. Yəni qurtuluş və xoşbəxtlik ancaq bu iki əsasda ibadət, isti'anə, yardım diləməklə mümkündür. Baxın. Ona görə bu əməl yalnız o zaman həqiqi ibadət sayılır ki, iki əsas şərti özünə birləşdirsin. Birinci, etdiyin əməl Peyğəmbərin sünnəsinə uyğun olmalıdır. Yəni ibadət Peyğəmbərin öyrətdiyi kimi edilməlidir. Əgər ibadət onun gətirdiyi dinin çərçivəsindən kənardırsa, o qəbul edilmir. İkinci, ixlas. Yəni xalis niyyətlə yalnız Allahın razılığını qazanmaq üçün ibadət eləmək. İnsanlara göstəriş üçün deyil. Yəni ibadətin məqsədi yalnız Allah razı olmalıdır. İnsanlar və ya dünya mənfəəti üçün deyil. Bu iki əsas olmadan ibadət zahirdə gözəl görünsə belə Allah yanında dəyərsizdir. İsti'anə yardım diləməyin ibadət əlaqəsi, İyyəkə na'budu və iyyəkə nəstəin, yalnız sənə ibadət edirik və yalnız səndən yardım diləyirik ifadəsində yardım istəmək ibadətlə birdə zikr olunmuşdur. Buna görədir ki, bəndə ibadət edə bilmək üçün də Allahın yardımına möhtacdır. Əgər Allah ona yardım etməsə, o nə əmrləri yerinə yetirə bilər, nə də qadağalardan uzaq ola bilər. Beləliklə ibadət və isti'anə insanın hidayə, səadət, qurtuluş yolunun iki qanadıdır. İbadət Allaha yönəlmək, isti'anə isə ondan güc almaqdır. Kim bu iki əsasla sadiq qalar, həm dünyada, həm də axirətdə müvəffəqiyyət, aramlıq tapar. Bizi doğru yola yönət, yəni bizi hidayət et, doğru yola çatdır və o yolda sabit et. O yol açıq və aydındır ki, insanı Allaha və onun cənnətinə aparır. Bu yol haqqı tanımaq və onunla əməl etməkdir. Bizi doğru yola yönəlt. Həm İslam dininə daxil olmağı, həm də onun bütün elm və əməl təfərrüatlarında sabit qalmağı əhatə edir. Çünki bu dua insan üçün ən gözəl və ən faydalı dualardandır. Bu səbəbdən insan hər rükətdə, hər namazda bu duanı oxumağa məcburdur. Çünki onun bu həyatda olan ehtiyacı daimidir. Bizi nemət verdiyin şəxslərin yoluna yönəlt. İhdina sıratal müstəqim. Yəni qəzəbə düçar olanların və azanların yoluna deyil. Sıratul müstəqim doğru yol. Allahın nemət verdiyi şəxslərin yoludur. Yəni peyğəmbərlərin, siddiqlərin, doğru və sadiq möminlərin, şəhidlərin və salihlərin yolu. Bu yol qəzəbə düçar olanların yolu deyil. Onlar haqqı bildikləri halda ona əməl etməyənlərdir. Yəni yahudilər və onların kimi olanlar. Ya azanların yolu, onlar isə haqqı bilmədən, öyrənmədən ibadət etdilər. Haqq yolundan azdılar. Çünkü ibadətləri Allah Resulü buyurmamıştı. Xristianlar və onlar kimiləri. Beləliklə bu surə qısa olmasına baxmayaraq, Qurandakı heç bir surədə bu dərəcə əhatə olunmayan mənaları özündə cəmləşmişdir. O tövhidin üç növünü özündə birləşdirir. Rububiyyət tövhidi, yəni Rabbul Aləmin sözü, yəni Allahın yaradıcı, idarə edici, hər şeyin sahib olması. Uluhiyyət tövhidi, Allah kəlməsindən İyyəkə na'budu, yalnız sənə ibadət edir ifadəsindən götürülür. Yəni yalnız Allaha ibadət etmək, uluhiyyə. Əsma-ül və sifət tövhidi, yəni Allahın özünə aid etdiyi və Rəsulunun sallallahu əleyhi və səlləmin onun haqqında bildirdiyi kamil sifətləri təsdiqləmək. Bunları inkar etmədən, bənzətmədən, nə də müqayisə etmədən qəbul etmək. Ona görə Fatihə surəsi bütün dərin mənaları özündə cəmləyir. Əlhəmd, həmd olsun kəlməsi daha əvvəl qeyd olunduğu kimi bütün bu mənaları özündə toplayır. Surə həmçinin peyğəmbərliyin sübutuna da birdir. İhdina sıratal müstəqim. Biz doğru yola yönəlt. Ayəsində çünki hidayət, doğru yol göstərilməsi risalə, peyğəmbərlik olmadan mümkün deyil. Eyni zamanda Məliki yevmiddin, din gününün sahibi, yəni qiyamət gününün sahibi ayəsində əməllərə görə cəzanın varlığını göstərir və bu cəzanın ədalətlə olacağına dəlildir. Çünki əddin kəlməsi burada ədalətli qarşılıq və haqq hesab mənasındadır. Surə həm də qədərin, ilahi təqdirin varlığını bildirir. Eyni zamanda bəndənin həqiqi bir şəkildə əməl sahibi olduğunu sübut edir. Bu qədəri inkar edənlərə qədəriyyə və insanın məcbur olduğunu deyənlərə cəbrilərə ziddir. Bundan başqa ihdina sıratal müstəqim. Ayəsi bütün ibadət və azğınlıq əhlini rədd edir. Çünki bu dua haqqı tanımaq və ona əməl etmək istəyir. Bidət və azğınlıq isə bunun əksidir. Həmçinin İyyəkə nə'budu və iyyəkə nəstəin, yalnız sənə ibadət edirik. Yalnız səndən yardım diləyirik ayəsi ilə ibadətdə və kömək istəməkdə ixlasın, yəni yalnız Allaha məxsus olmasının zəruridir. Və nəticə itibarilə həmd olsun aləmlərin Rəbbinə, daim və əbədi həmd olsun. Baxın, Fatihə surəsi, yəni aləmlərin Rəbbi ifadəsi deyir ki, saillərdən birisi mənə belə dərs öyrətdi və mənə yaradılmışların dərinliyini düşünməyi öyrətdi. Onların mahiyyətlərini, sərhədlərini, ölçülərini, hərəkətlərini, dövranlarını, nizam və uyğunluqlarını təfəkkür etməyi öyrətdi. O mənə bitkilər, ağaclar, meyvələr, məhsullar, dənizlər, çaylar və sular haqqında düşünməyi öyrətdi. O mənə heyvanların müxtəlif surətini, quşların növlərini və uçuşlarını, erkək və dişi cinslərin yaradılışını və nəsli artımının əsrlər boyu düşünməyi təlqin etdi. O mənə qaranlıq və nur, külək, hava, yağış və su həmçinin gecə və gündüzün, dağların, daşların və ağacların əzəməti üzərində düşünməyi öyrətdi. Beləcə Rabbul Aləmin kəlməsi mənə hər bir varlığın Allahın qüdrətinə, hikmətinə və tərtibinə dəlil olduğunu anlamağı öyrətdi. La ilahe, nə gözəl açıqlama. Rabbul Aləmin, aləmlərin Rəbbi. Aləmləri gör nələr daxildir. Biz ancaq özümüzü fikirləşirik. Sonra gəlir Fatihə surəsi ilə şəfa tapma. Bir yolunu toxunacaq bugün. Digər yolları inşallah gələn dərsimizdə çoxdur. Fatihə surəsindən şəfa tapmanın yolu. Birinci Fatihə surəsi ilə şəfa tapmaqda yol. Birinci üsul. Birinci üsul qərarını cəsarətlə verərək Fatihə surəsi ilə şəfa tapmağa başlamandır. Əgər səni bir ruhi xəstəlik sıxırsa və ya bədəninə ağır bir xəstəlik təsir edirsə və ya psixoloji bir ağrı səni yormuşdursa, o zaman bu mərhələləri edə bilərsən. Bu müstəhəbdir. Dəstəmaz al. Evdə təmiz bir yer seç. Ondan sonra rahatlıqla, tam xuşu və təvazu ilə iki rükət namaz qıl. Səcdə olarkən Allahdan ilahi yardım istə. Qəlbini və bütün duyğularını bu möcüzəvi Fatihəyə aç. Onu xilasına səbəb eylə. Namazdan sonra səccadən üzərində otur. La havlə və la quvvətə illə billah. İstiğfar, əstəğfirullah, Peyğəmbərə salavat de. Sonra Rəbbinə zikrə davam et. Yunus Peyğəmbərin duasındakı kimi yəqin və təslimiyyətlə La ilahə illə əntə subhanək inni kuntu minəz-zalimin. Bu zikri bacardığın qədər təkrar elə. Sonra Fatihə surəsini böyük və yəqinlik ilə oxu. Elhamdülillahi Rabbil aləmin. Er-Rahmanir-Rahim. Yəni böyük bir, onun qəlbin dərinliyindən gələn bir səslə, rahat, aydın səslə oxu ki, qəlbin rahatlıq tapsın. Oxuyarkən Allahın səninlə danışdığını, onun bu ayələrlə qəlbini toxundurduğunu, dağılmış hisslərini topladığını, ruhunun sakitləşdiyini hiss eylə. Oxu bitirdikdən sonra əlinə üfür və bütün bədəninə çək. Şəfa tapmaq üçün. La ilahe illallah. Baxın. Bu Allahın kəlamının şəfa və təsirini bədəninə daşıyacaq. Bu Fatihə surəsi ilə şəfa tapma yollarının ikinci ən təsirli üsuludur. İmanla, ixlasla və dərin inamla ediləndə, baxın, qəlbi, ruhu və bədəni birləşdirən bir şəfa qapısı açır. Bu üsulu hər gün təkrarla. Lakin Fatihəni müəyyən sayda oxumağa məcburiyyət yoxdur. Dinləyicim soruşur, 41 min dəfə, 41 dəfə. Yəni, bu sənin həvəsinə və səmimiyyətinə bağlıdır. Nə qədər çox oxusan, o qədər xeyirlidir. Yalnız 7 dəfə oxumaq da kifayətdir. Amma əsas olan qüvvətli bir yəqin iman ilə oxumaq. Bu zikrə və oxunuşa davam et. Ta ki Allahdan sənə olan möcüzəvi şəfasını və lütfünü göstərsən, görəsən. Çünki bu surə şəfa verən və kifayət edən surəsidir. Yəni tələsmə, rahat ol. Rahatlığın, çıxışın gecikdiyinə görə ümidini itirmə. Şeytan səni dayandırmasına, səni süsləşdirməsinə imkan vermə. Hətta bəlaların bir az uzandığını hiss etsən belə, unutma. Sən ilahi təskinlik və bərpa ilə görüşə doğru gedirsən. Bu, ilahidən gələn bir ruhi sağalma və düzəliş sənə ən doğru anda Allahın hikmətinə və iradəsinə uyğun şəkildə gələcəyi və hər bir halda sən qalibsən. Səni əhatə edən bütün maneələrə qarşı qalib gələcəksən. Rəbbinə səmimi bağlı olduğun müddətcə, çünki sən qüdrətli və qadir olan Allaha sığınmısan və onunla olan heç kim məhkum deyil, qalibdir. Birinci üslub bu. İkinci üslubu da deyim, bitirək. Hələ davamı var. Nədir? Fatihə surəsi ilə şəfa tapma yolları ikinci üsul su üzərinə Fatihə surəsinin oxunması haqqında. Bunu hər kəs edə bilər. Birinci üslubu da eləyə bilərsən. Oxudun, bədəninə sürtdün. 7 dəfə oxudun, 3 dəfə oxudun, bədəninə sürtdün, 1 dəfə oxudun, bədəninə sürtdün. Məs. İkinci nədir? Su. Niyə görə su? Çünki su Allahın ordularından biridir. O ilahidən gələn gizli bir sir, uca və böyük bir nemətdir. Həm asan əldə olunan, həm də insanın yaxınında olan. Allah suyu daşların və torpağın arasından çıxarır. Təmiz, şəffaf və zərif bir bulaq kimi. O rəngsiz yaradılmışdır. Dadsız və qoxusuz endirilmişdir. Amma bir yerdə enəndə oradan üzüm bağları, əkinlər, ağaclar, meyvələr çıxarır. Eyni su eyni torpağa düşsə də ondan fərqli nemətlər bitir. Bəziləri şirin, bəziləri acı, bəzilərində dərman, bəzilərində isə xəstəlik vardır. Bu Allahın yaratdığı ən zərif və eyni zamanda ən qüvvətli varlıqlarından biridir. Su bədənə daxil olur, orada can verir. Düşünün. Və hər yeri doldurur. La ilahe illallah. O əzəmətli bir məxluqdur. Əgər Allah onu əzab kimi endirsə, onu heç kim uzaqlaşdıra bilməz. Əgər rəhmət kimi endirsə, onu heç kim dayandıra bilməz. Bəzi yerlər su ilə həlak edir. Su bütün canlıların həyat sirlərindən biridir. Onsuz heç bir həyat yoxdur. Belə isə, baxın, ilahi su Fatihə surəsinin mübarək ayələri ilə birləşdikdə onun həm mənəvi, həm də ruhi, həm də bədəni şəfa gücü qat-qat artır. Bu, Allahın kəlamının nuru ilə suyun həyat sirrinin birləşməsidir. Və bu birləşmədən möcüzə bir şəfa doğar. O halda Fatihəni səmimiyyətlə və yəqinlə suya oxu. Sonra o sudan iç və onunla bədənini yu. Çünki artıq sıravı su deyil, Allahın kəlamı ilə bərəkətlənmiş bir şəfa vasitəsidir. Şübhəsiz ki, Fatihə surəsinin təsiri böyük, onun şəfa verici gücü isə Allahın izni ilə mövcuddur. Baxın, İbn-i Qeyyim Cövziyə deyir ki, Zədul Məad əsərində, Məkkədə olduğum vaxt xəstələndim. Nə həkim tapdım, nə dərman. Mən Fatihə surəsi ilə müalicə etməyə başladım özümü. Zəmzəm suyundan bir qab alıb, onun üzərində dəfələrlə Fatihə surəsini oxuyurdum, sonra ondan içirdim. Bu vasitələ tam şəfa tapdım. Bundan sonra bir çox ağrı və xəstəliklərdə bu üsulla müalicə etdim və ondan ən gözəl faydanı gördüm və insanlara tövsiyə etdim. Baxın, İbn-i Qeym bu hadisəni qeyd edərkən nə həkim, nə də dərman tapmadım ifadəsi ilə dünya bütün səbəblərin qapanmasını, lakin səmimi bir şəkildə Allaha yönəlməsi nəzər tutmuşdur. Allah da ona bu ixlaslı yönəlişə cavab verdi və Fatihə surəsinin bərəkəti ilə ona şəfa bəxş etdi. Çünki o surəni sarsılmaz, yəqin qəlbin iştirakı ilə suya üzərini oxuyur, sonra ondan içirdi. Ona görə sən də Fatihə surəsini oxuyaraq şəfa dilədikdə qəlbini tam yəqin və səmimiyyətlə doldur. Onu 7 dəfə oxumaq kifayətdir. Amma artırmaq istəsən, bu daha xeyirlidir. Əsas olan sözün səsində yox, qəlbin imanındadır. Çünki Allahın kəlamı inanan bir qəlbdə bədənə, ruha və ruziyə şəfa qaynağına çevrilir. Fatihə surəsini suya oxumağın qaydası. Oxumaq istədiyin suya suyu özünə yaxınlaşdır, onu ağzına yaxın tut. Sonra Fatihəni oxuyarkən hər ayədən sonra və surəni və ya surəni tam bitirdikdən sonra yüngülcə nəfəsini suya üfür. Ya hər ayədən sonra oxu, üfür. Misal üçün, Elhamdülillahi Rabbil aləmin, Ar-Rahmanir-Rahim, Maliki yevmiddin, belə. Və yaxud da ki, sona qədər oxu, üfür. İkisi də olar. Ona görə nədir? Bu, həqiqətən də nəfx, yəni yüngül üfürmə üsuludur. Peyğəmbərimiz belə edərdi xəstəyə. Beləcə oxuduğun ayələrin bərəkəti və təmiz nəfəsinlə gələn nur suyunla qarışır və Allahın izni ilə şəfa səbəbinə çevrilir. Bu işi hər dəfə Fatihə oxuyanda təkrarlaya bilərsən. Hər oxunuşda su Rəbbinin kəlamı ilə təmizlənmiş bir bərəkət daşıyıcısına çevrilir. Və şübhəsiz ki, zəmzəm suyu bu üçün ən fəzilətlidir. Zəmzəm olsa zəmzəm suyu. Çünki buyurur, zəmzəm suyu nə niyyətlə içilərsə ona görə fayda verir deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Həmçinin İbn Abbasdan buyurur ki, gələn rivayətdə yer üzərində ən xeyirli su zəmzəm suyudur. Onda həm qida var, həm də xəstəliklərə şəfa. Ta'amu ta'am. Yəni onu içən insan sanki qida qəbul etmiş kimi doyar. Şifa suqum, yəni xəstəliyi aradan qaldırar. Əgər zəmzəm suyu əldə etmək mümkün deyilsə, adi təmiz su oxumaq da tamamilə kifayətdir. Çünki şəfa verən suyun özü deyil, Allahın kəlamında gizlənir. Səmimi bir niyyətlə, tam yəqinlə və qəlb iştirakı ilə oxuduqda adi su da bərəkətli və şəfa gətirən bir vasitəyə çevrilir. Allahın izni ilə insanın ruhuna və bədəninə fayda verir. Baxın, ağrıyan yerinə də qoyub oxuya bilərsən. Ağrıyan yerin var, oxu, əlini qoy, oxu və ya üflə. Hamısı nədir? Caizdir. İnşallah bu davam edəcək mövzu. Fatihə surəsinin o qədər sirləri vardır ki, bir də istifadə yollarını da inşallah Allahın izni ilə göndərəcəm. İstifadə yolları yenə də var Allahın izni. Yəni Fatihə surəsindən necə istifadə edəcək. Ona görə də bu mövzuya davam edəcək. Arada Əl-Bəqərə surəsinin sirrinə də keçəcək. Görəcəksiniz ki, Əl-Bəqərə surəsi də həqiqətən nə qədər nədir? İnsan üçün faydalıdır. Allah Teala bizləri eşitdi, faydalandı qullarına eləsin. Allah Teala dualarımızı qəbul eləsin. Sıxıntılarımızı aradan qaldırsın.